Salam, realdasız. Ümumilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunmuş Azərbaycanda bioloji müxtəlifliyin qorunması adlı konferans keçirilir. Hazırda konferansda Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev çıxış edir. Keçirilməsinə rəhbərlik etmişdir. Hələ Sovet hakimiyyəti illərində Azərbaycan rəhbərliyinin birinci dövründə görkəmli dövlət xadimi Heydər Əliyev təbii sərvətlərin qorunması, yaşıllaşdırma tədbirlərinin miqyasının artırılması sayəsində əhəmiyyətli addımlar atmışdır. Bəsitçay, Qarayazı, Ağgöl, İrkan, Abşeron, İsmayıllı və Şirvan dövlət təbiət qoruqlarının yaradılması Ulu Öndərin ölkəyə başçılıq etdiyi dövrə təsadüf edir. Eləcə də Zuvan, Taşaltı, Ordubad, Qubadlı, İsmayıl və Kiçik Qızılağac dövlət təbiət yasaklıqları da həmin dövrdə məhz onun diqqət və qayğısı ilə yaradılmışdır. Ümumilli lider Heydər Əliyev müstəqillik dövründə Azərbaycan Respublikasında flora və fauna təbiət abidələrimizin, Nadir heyvanlar aləminin qorunması, mühafizə edilməsi istiqamətində konkret dövlət siyasətini müəyyən etmişdir. Azərbaycan müstəqillik qazanandan sonra deməz Ulu Öndər Heydər Əliyevin prezidentliyi dövründə yeni ekoloji siyasət formalaşdırmağa başlanılmışdır. Bakı və Abşeronun yaşılaşdırılmasına, ekoloji tarazlığın bərpasına, təbiətə vurulmuş yaraların sağalmasına daha böyük əzmkarlarla başlanılmışdır. Bu istiqamətdə həyata keçirdiyi tədbirlər sırasında Ulu Öndərin sərəncamı ilə 2001-ci ildə bir sıra sahələr üzrə fəaliyyət göstərən dövlət orqanlarının bazasında Ekologiya və Təbii Sərvətlər Nazirinin yaradılması xüsusilə vurulamaq istəyir. Məsələ bugün biz böyük fəxr hissi ilə Nazirliyin yaradılmasının il dönümünü qeyd edirik və çox sağ olun, Hüseyin müəllim, siz artıq bizi təbrik elədik. Biz də bütün təbiət sevənləri təbrik edirik, hesab edirik bugün bizim hamımızın bayramıdır. Azərbaycanda ilk milli park statuslu qorunan ərazinin yaradılması təşəbbüsü məhz Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Naxçıvan Muxtar Respublikasında Zəngəzur, həmçinin Şirvan və Ağgöl milli parkları 2003-cü ildə yaradılmışdır. Ölkəmizdə ekosistemlərin və təbii sərvətlərin qorunması istiqamətində həyata keçirilən Münövrəsi Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulmuş və bugün Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev tərəfindən son 20 ildə uğurla davam etdirilən dövlət siyasəti öz məntiqi bəhrəsini verməkdədir. 2000-ci illərin əvvəlindən başlayaraq Cənab Prezident İlham Əliyevin müvafiq sərəncamlarına əsasən xüsusi mühafizə olunan təbiət ərazilərin 478 min hektardan 893 min hektara qədər artırılmışdır. Hazırda 10 milli park, 10 dövlət təbiət qoruğu, 24 dövlət təbiət yasaklığından ibarət xüsusi mühafizə olunan təbiət ərazilərimizin, ekosistemlərin nadir fauna və flora növlərinin mühafizəsində əhəmiyyətli rol oynayır. Hazırda Zaqatala dövlət təbiət qoruğunun bazasında Zaqatala-Balakən biosfer rezervatının, həmçinin
əhəmiyyətli və unikal təbii landşaft müxtəlifliyinə malik Qanıx Alazan Çay Vadisi və Axar Baxar Dağ silsiləsini əhatə edən ərazilərdə həmçinin Qax Dövlət Təbiət Yasaqlığı ilə İlisu Dövlət Təbiət Qoruğunun bazasında yeni milli parkların yaradılması işlərinə başlanılmışdır. Bioloji müxtəlifliyin qorunması istiqamətində regional və qlobal səviyyədə əməkdaşlığa xüsusi önəm verilir. Cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan Respublikası bioloji müxtəlifliyin mühafizəsi istiqamətində qəbul edilmiş bütün konvensiyalara qoşulmuş və bu sahədə fəaliyyət göstərən beynəlxalq təşkilatlarla uğurla əməkdaşlıq edir. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Hörmətli Mehriban xanımın təşəbbüsü ilə ölkəmizin zəngin bioloji müxtəlifliyin qorunması və onun gələcək nəsillərə çatdırılması istiqamətində UNESCO ilə çox ciddi bizim əməkdaşlığımız mövcuddur. 2025-ci ilə kimi Hirkan meşələrinin və Palçıq vulkanlarının UNESCO-nın ümumdünya irs siyahısına daxil edilməsinin başa çatdırılması nəzərdə tutulur. Bildiyiniz kimi 22 may Beynəlxalq Bioloji Müxtəliflik Günü kimi qeyd olunur. Azərbaycanın təbiəti rəngarəng olmaqla zəngin bioloji sərvətə malikdir. Ölkəmizin landşaftının, coğrafi şəraitinin və iqliminin unikallığı burada bioloji müxtəlifliyin və müxtəlif növ ekosistemlərinin formalaşdırılmasına öz təsirini göstərir. Azərbaycan Respublikasında bioloji müxtəlifliyin dayanıqlıq prinsipləri əsasında qorunması və səmərəli istifadəsi həmçinin bioloji müxtəliflik haqqında konvensiya üzrə qarşıya duran öhdəliklərin yerinə yetirilməsi məqsədilə xüsusi mühafizə olunan təbiət əraziləri şəbəkəsinin təkmilləşdirilməsi, genetik ehtiyatların səmərəli istifadəsi, endemik flora və yerli fauna növlərinin bərpası, bioloji müxtəlifliyə təzyiqlərin azaldılması istiqamətində tədbirlər həyata keçirilir. Bioloji növ müxtəlifliyin mühafizəsi və gələcək nəsillərə çatdırılması, həssas fauna növlərinin sayının bərpası məqsədilə Heydər Əliyev Fondu, Aidiyyə İctimai Birliyi, Ümumdünya Vəhşi Təbiət Mühafizə Fondu ilə birlikdə nadir və həssas növlər ceyran və bir bizon, bezuar keçisi, muflon və nəcib marallar ölkənin müxtəlif ərazilərindəki tarixi areallarına, o cümlədən işğaldan azad edilmiş ərazilərə reintroduksiya olunur. Bioloji müxtəlifliyin qorunub saxlanılması həmçinin nadir və nəsli kəsilməkdə olan bitki və heyvan növlərinin mühafizəsi və gələcək nəsillərə çatdırılmasında Qırmızı Kitabın nəşri vacib əhəmiyyət kəsb edir. Qırmızı Kitabın 3-cü nəşrinin ümumil liderin 100 illik yubileyinə, yubiley ərəfəsində işıq üzü görməsi heç də təsadüfi deyil. Təbiətimizin böyük vurğunu, görkəmli dövlət xadimi Heydər Əliyevin məqsədyönlü siyasəti və davamlı fəaliyyəti sayəsində ölkədə nəsli kəsilmək təhlükəsi altında olan bir sıra bitki və heyvan növlərinin təbiətə qaytarılması, arealların genişləndirilməsi mümkün olmuşdur. Burada məndən sonra çıxış edəcək hörmətli natiqlərimiz Qırmızı Kitabın 3-cü nəşrinin tərkibi və aparılmış elmi tədqiqatlar barədə öz fikirlərini bildirəcəklər. İcazənizlə Qırmızı Kitabın 3-cü nəşrinin bir sıra özəllikləri və bu nəşrdə əksini tapmış yeniliklər barədə öz fikirlərimlə sizinlə paylaşım. Bu nəşrdə digər iki nəşrdən fərqli olaraq növlərin beynəlxalq kateqoriyaya uyğun qiymətləndirilməsi IUCN yeni təlimatı əsasında aparılmışdır. IUCN Beynəlxalq Təbiət Mühafizə İttifaqıdır. 30 illik uzun müddəti fasilədən sonra işğaldan azad edilmiş ərazilərimizdə Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları üzrə nadir bitki və heyvan növlərin tədqiq olunmuşdur. Və mən hesab edirəm ki, bu Elmlər Akademiyasının Ekologiya və Təbii Sərvətlər Naziri, amma ilk öncə Elmlər Akademiyasının əməkdaşların, alimlərinin çox böyük və cəsarətli işin nəticəsində həyata keçirilmişdir. Növlərin xüsusilə də flora növlərinin qorunma altında alınması üçün xüsusi mühafizə olunan təbiət ərazilərindən kənarda qalan bitki növlərinin mühafizə olunması üçün mikro rezervatların yaradılması ilə həmin növlərin yayıldığı ərazinin kənar təsirlərdən mühafizə olunması üçün tədbirlər görülür. Bu günlərdə məlumat verildi ki, bununla bağlı artıq Abşeron yarımadasında müxtəlif ərazilərdə İlxı Dağ, Beşparmaq Dağı, Səngəçal və Pirküşkül qəsəbələr arasında 5 belə ərazi seçilibdir və FAO ilə birlikdə həmin ərazilərdə yayılmış növlərin mühafizəsinin təşkil olunması növbəti mərhələdə təmin olunacaqdır.
Yeni Qırmızı kitabın həmçinin Naxçıvan Muxtar Respublikası ərazisində yayılmış nadir bitki növlərinin haqqında çox faydalı elmi məlumatlar öz əksini tapmışdır. Qırmızı kitabın 3-cü nəşrinin daha bir özelliği isə bu nəşrdə flora və fauna növlərinin ilk dəfə olaraq çəhrayı siyahının tərtib edilməsindən ibarətdir və hörmətli İsa müəllim bu barədə çox çox düzgün və gözəl danışdı. Əvvəlki iki nəşirdən fərqli olaraq bu nəşirdə nadir və nəsli kəsilmək təhlükəsi altında olan növlərin sayının artması özünü biruzə vermişdir. Belə ki, Azərbaycanın Qırmızı kitabın birinci nəşrində nadir nəsli kəsilmək və təhlükə altında olmaqla qorunmasına ehtiyacı yaranan 108 növ heyvan və 140 növ bitki, ikinci nəşrdə 223 növ heyvan və 300 növ bitki, üçüncü nəşrdə isə 460 növ bitki, 241 növ heyvan, o cümlədən 47 növ göbələk altında, adı altında daxil edilmişdir. İlk dəfə tərtib olunan cəhrayi siyahısına 49-u ali, ikisi isə ibtidai olmaqla 51 bitki növü salınmışdır. Nəsli kəsilmək təhlükəsi altında olan və qorunmasına ehtiyac yaranan fauna və flora növlərinin sayının artmasının səbəbi kimi əlbəttə ki, antropogen təsirlərin çoxalması, kəskin şəkildə özünü biruzə verən iqlim dəyişmələrinin mənfi təsirləri və eyni zamanda əvvəlki nəşrlərin tərtibi zamanı bir çox növlər üzrə məlumatların olmadığından həmin növlərin siyahıdan kənarda qalması göstərilə bilər. İnanırıq ki, bir çox mütəxəssislərin gərgin əməyi sayəsində ərsəyə gəlmiş Qırmızı kitabın 3-cü nəşri Respublikamızın biomüxtəlifliyin qorunması, nəsli kəsilmək təhlükəsi altında olan fauna və flora növlərinin dəqiqləşdirilməsi və mühafizəsi tədbirlərinin gücləndirilməsi üzrə əsas istiqamət verici sənəd kimi mühüm rol oynayacaqdır. İcazə verin çıxışımın sonunda Azərbaycan Respublikasının Qırmızı kitabın 3-cü nəşrinin tərtibində zəhməti keçmiş hər bir kəsə, redaksiya heyətinə, dəyərli alimlərimizə əlbəttə ki, texniki heyətə, fotoqraflara çox önəmlidir ki, hər bir növün çox keyfiyyətli şəkili olmalıdır. Dizaynerlərə, nəşr işləri həyata keçirənlərə dərin minnətdarlığımızı bildirək. Ümid edirəm ki, konferans bioloji müxtəlifliyin mühafizəsinin aktual istiqamətlərinin müəyyənləşdirilməsinə, elmi araşdırmalara, innovasiyaların tətbiq edilməsində və bu istiqamətdə qarşıya qoyulmuş hədəflərə nail olunmasına mühüm töhfələr verəcəkdir. Çox minnətdaram diqqətinizə görə. Sağ olun.